Belediye presle veriyor, pres kart. Fotoğraf olabildiğinizde. Dünyanın her yanında. Çok müzelere media free. Yani bu müzeye de husus. Dahil oldu. Deməli giriş 50 riyal.
O boyda muzeydə, ancaq oraydı. Çəkdiyim o dinozavr da, nə bilim, akula olan yer idi. Muzey bundan ibarətdir. Bizdə də təmir gedir. Bəlkə ona görə. Çox gözəl yerdə şəkil çəkdirir bu iki nəfər, liftin qabağında. Bu lift Əhmədlidə də var yəni. Bayırdan görünüşü çox gözəldir, amma içərdən elə bir geniş yeri də yoxdur. Səhərsin maraqsızdır. Giriş darda son $5. Yuxarıdan görünüşü fantastikdir. Süper. Yəni bura maraqlı gəldi çox.